Bəli, yenə də inşallah bu gün Qurani-Kərimin bir duasına müraciət edirik. Bu dua möminlərin duasıdır. İman əhlinin duasıdır. Qurani-Kərimdə yer alıb və keçmişlə bağlı bir duadır. Ki Allah Taala iman əhlinin səsləyir ki, keçmişi də dua eləyin. Həm bu günü dua eləyin, həm gələcəyi, həm də keçmişə bir göz gəzdirin və dua eləyin. Və ayə belə başlayır. Həşr 10-cu ayə. Əuzu billah minə şeytanir recim. Yəqulun Rabbana iğfir lənə və li ixvaninə əlləzinə səbəqunə bil iman və la təcəl fi qulubinə qillə lilləzinə əmənu Rabbana innəkə raufur rahim. Yaxşı. Bu bir duadır. Keçmişdə olan insanlarla bağlıdır. Keçmişdə yaşayan insanlarla bağlıdır. Keçmiş ola bilər. Yaşayıblar, indi də yaşayırlar, bəziləri sağdır, bəziləri dünyasını dəyişib. Hər halda dünyasıların dəyişsələr də belə Allah deyir, onları dua eləyin. Onları dua eləyin. O kəsləri ki, imanla dinə, insanlara, cəmiyyətə, bəşəriyyətə xadim olublar, xidmət ediblər. Belə insanları dua eləmək iman əhlinin vəzifə borcudur ki, o insanları yaddan çıxartmasın. O kəsləri ki, bizə yol açıblar. Canları ilə xidmət ediblər, ömürləri ilə xidmət ediblər, pulları ilə xidmət ediblər və yol açıblar bizə. Allah deyə, onlar da dua eləyin. Bu sirəni yaşadın, yəni bu dua eləmək sirəsini. Sizdən öncəkilər də dua ediblər və sizə təhvil veriblər. Sizə dua edin, gələcəyə nümunə olun. Onlar da sizə baxsınlar, dua eləsinlər. Onlar da sizi dua eləsinlər. Siz keçmişi dua eləyin ki, gələcək sizi dua eləsin. Keçmişi unudan gələcəyə yol tapa bilməz. Nəticədə əbədiləşə bilməz, unudular. Çünki sən keçmişi unutsun, gələcək insanı unudar. Yaxşı, bəzi vaxt insan bu fikirə düşür ki, hər şeyi mən eləyirəm. Özünü görür, bütün əməllərdə, xeyirlərdə, elə bilir ki, hər şeyi bu eləyir. Ona görə keçmişdə unudub, indini də unudub. Allah deyir, nə indini unut, nə keçmişi, nə gələcək. Keçmişə zəhmət olan insanlar olub. Onları xüsusilə dua ilə. Onları dua ilə ki, Allah yollarını da açsın. Başqa neymətlərini də əta eləsin. Və bu bir məsələdir ki, əziz Allahımızın bizə tövsiyəsidir ki, çalışın, başqalarını dua eləyin. Başqaları hətta keçmişdə olsa belə, dünyaların dəyişsələr də belə. Və bu Həşr surəsindən öncə iki dənə ayə ki var, o ayələrə müraciət eləyəndə görürsən ki, əziz Allahımız, o ayədə üç qrup insandan söhbət açır ki, mən bu duanı izah eləmək üçün məcburam ki, o iki dənə məsələni deyim, üç dənə məsələni deyim. Üç qrup insanlar kimdir, Oqtay müəllim? Biri mühacirlərdir. Mühacirlər kim idi? Onlar Peyğəmbər zamanında Məkkədən Mədinəyə hicrət eləyənlər idi. İkinci qrup ənsarlardır. Ənsarlar kimlərdir? Kömək eləyənlər. Yəni, mühacirlərə ağuş açanlar. Mədinə. Bəli, Mədinədə olanlar əsəm. Üçünə deyir tabeyin, yəni onlardan sonra yaşayanlar, ta qiyamətə qədər. Və ondan sonra yaşayanlara deyir dua eləyin. Öncəkilər dua eləyin. O öncəkilərin içində mühacirlər də var, ənsarlar da var. Yaxşı. Yəni bizə də aiddir ki, dua eləyin. Amma ayədə Allah Taala mühacirlərin və ənsarların xüsusiyyətlərini sadalayır. Deyir, onlar bu xüsusiyyətlərə malik idilər, bu xüsusiyyətlərə malik idilər. Və buradan başa düşülən budur ki, o bütün sahabələrə aiddir o dua. Axırda bir dənə ayə deyəcəm, orada görürsünüz ki, Allah Taala deyir, kimlərə aiddir o duanı eləmək? Hər adam aid deyil. Və orada müəyyən xüsusiyyətlər sadalayır ki, o xüsusiyyətlər olan insanlar və o xüsusiyyətləri axıra qədər qoruyan insanlar, aqibət bir xeyir gedən insanlar. Zübeyirdə o xüsusiyyətlər var idi, amma qoruya bilmədi. Ona aid deyil bu dua. O kəslər ki, həm, o xüsusiyyətlər onlarda oldu, qorudu və saxladılar. İndi onlar kimlərdir? Başlayıram danışmağa. Birinci mühacirlərdən başlayır danışmağa, əziz Allahımız. Onların xüsusiyyətlərini sadalayır. Bunlar gözəl ayələrdir. Buyurur ki, birinci xüsusiyyətləri bu idi, bu hicrət eləyən bir qrup insanların ki, bəzilərinin xüsusiyyəti bu idi. Yəbtəğuna fəzlən minallahi və ridvana. Allahın razılığı üçün addım atırdılar. Başqa gözləntiləri yox idi. Maddi dünyadan heç gözləmirdilər bu mənada. Sırf rizayətullah, Allahın razılığı. İkinci xüsusiyyətləri. İkinci xüsusiyyət ay yənsurunəllah və rəsuləh. Dinə xadim olanlar idi o mühacirlər.
bir qismi. Üçüncü xüsusiyyətləri, sadiq idilər. Həm imanlarında sadiq idilər, həm Peyğəmbərə olan məhəbbətdə sadiq idilər. Ulaikə humus sadiqun. Bu olan üç dənə xüsusiyyəti. Yaxşı. Ənsarların xüsusiyyətini deyir Allah-u Teala həmən ayələrdə. Birinci xüsusiyyəti deyir, onlar fədakar idilər. Oradan çıxarış edirəm. Məkkədən hicrət eləyənlər gəlməmişdən öncə onların gəlişi üçün şərait yaradırdılar. Əvvəlcən zəhmət çəkmişdilər. Hazırlamışdılar Məkkə əhli üçün oranı. Can qoymuşdular. Peyğəmbərlə öncədən gəlib görüşmüşdülər. Peyğəmbərdən hətta sahabi istəmişdilər ki, bizi ilə göndər, getsin, bizə kömək eləsin orada. İzah eləsin, dini suallara cavab versin və s. Belə insanlar idi. Bu bir xüsusiyyətlər idi. İkinci xüsusiyyətləri qardaşlarına qarşı məhəbbət olanlar idi. Yuhibbunə mən həcər eləyim. Sevirdi qardaşlarını. Allah sevir o insanları ki, insanlara qarşı məhəbbəti var. Üçüncü xüsusiyyətləri İsar əhli idilər. İsar əhli idilər. İsar əhlindən öncə bunu deyim, gözü tox insanlar idi. Həsədləri yox idi. Və lə yəcidunə fi sudurihim hacətən mimma utu. Gözləri tox idi. Ona nəsə verdilə, mənə də verilsin, gözü qalsın, onda verilən neymətdə həsəd yaransın, paxıllı insan olsun, belə deyidilər. Dördüncü xüsusiyyətlər İsar əhli idilər. Yusirunə alə ənfusihim və ləv kənə bihim xəsasə. İsar nəyə deyilər? İsar ona deyilər ki, özümün ehtiyacı var, özüm yemirəm, sənə gedirdirəm. Buna deyilər İsar. Üstün pillədir. Bir var varım, yiyirəm, baxın, bir var belə, yedim, doydum, artıq qalan verirəm fəqirəm. Adam da var, yox, məsələn, o da verməz, hələ israf eləyər, atar zibilxanaya. Verən əli yoxdur, yaxşı. Adam var, yox, artıq qalanı verər. Adam var, yox, hələ əvvəlcədən yeməyin yaxşı hissəsini verər. Nəyə ki, tox qarına verər. Adam da var ki, özü yeməz yedirdər, ona deyilər İsar. Lap zirvət. Özü ac yedirdir. Ki, yut emunət təam ayəsini yada salıb. Deyir ki, yusiruna alə ənfusihim və ləv kənə bihim xəsasa. Onlar deyir, özlərinə ehtiyacı olduğunu yedirdilər, yedirdilər başqalarını. Ehtiyacı olduğunu başqalarını kömək edirlər. Və dördüncü xüsusiyyətləri, və mən yuqa şoxə nəfsihim. Baxıl, xəsiz, tamahkar deyildilər. Bu olan xüsusiyyət idi. Deməli, mühacirlərin xüsusiyyətini dedim ki, ənsarlığa xüsusiyyətini dedim. Olan içində belə xüsusiyyətlər də var idi, ənsarlığın içində belə xüsusiyyətlər də var idi. Amma olan idi, bəzisi elə deyildi öz yerində. Deyir, ondan sonra gələnlər gəlib belə xüsusiyyətləri olanlar üçün dua eləsin. Nə desin? Rabbəna iğfir lənə, Allah bizi də bağışla. Vəli ixvanina, qardaşlarımızı da bağışla. Əllədinə səbəquna bilə iman, o qardaşlarımız ki, imanda önə keçmişdilər. Bizdən öncə yaşayırlar. Və lə təcəl fi qulubina qillən lillədinə. Amən, Allah, bu iman əhlinə qarşı qəlbimizdən nə kin qoy, nə həsəd qoy, nə kidurət qoy. Onlara qarşı kinimiz olmasın, qill olmasın. Rabbəna, innəkə raufur rəhim. Ay mənim Rəbbim, ay bizim Rəbbim, sən raufsan və çox rəhimlisən. Yaxşı. Bu bir duadır. Gəli başqalarını belə dua eləyək, keçmişdə olanları. Amma burada bir dənə nöqtə deyirəm sizə. O da çox maraqlıdır ki, bizim bu mövzu ilə bağlıdır. O da budur ki, baxın, İslamın əvvəlində yaşayan insanları, yəni Peyğəmbər zamanında, o əvvəllərdə yaşayan insanları Allah Quran-ı Kərimdə 5 qrupa bölür. Bu dua məxsusdur 4 qrupa, 5 qrupa yox. 5 qrup hansı ayədə deyilib? Tövbə surəsi 100-cü ayəyə baxsız, Allah 100, 101, 102, Allah o dönəmdəki Peyğəmbərin zamanında yaşayıblar və onları 5 qrupa bölür. Onlar hansılardır, kimlərdir? 1. وَالسَّابِقُونَ الْاَوَّلُونَ مِنَ الْمُحَاجِرِينَ وَالْاَنْصَارِ Bir qrupu mühacirlər, hicrət edənlər. Məkkədən, Mədinə. Bu aydındır. وَالْاَنْصَارِ İkinci, ənsarlar. Mədinədə olan mühacirlərə kömək edirlər. Bunun qəşəng qulağısın. Üçüncü qrup. وَالَّذِينَ اِتَّبَعُوهُمْ بِإِحْسَانٍ Onların arxası can gələnlər. Yaxşı. Yəni, onlardan sonra gələnlər. Yaxşı. Davamında. Buyurur, radiyallahu anhum və radu anhum.
Onlar ki imanla yaşayıb bu şəkildə, Allah onlardan razı olsun, Allah da onlardan, onlar Allahdan razı, Allah da onlardan razı. Wa a'adda lahum cennatin tecri tahtaha'l enhar halidin fiha abada. Onlara cənnət var, cənnət gözləyir. Zəlikəl fawzul azim. Bu böyük bir nemətdir. Bu üç qrup. Muhacir, Ənsar, onlardan sonra gələnlər. Sonra görün Allah nə deyir. Deyir və mimmen havlakum minəl a'rabi munafiqun. Ay peyğəmbər, sənin ətrafında bəziləri də münafiqdir. Dördüncü qrup da var. Və min əhlil Mədinə mərədu ələn nifaq. Mədinədə olanların bəzisi nifaqda çox üsyankardılar. Dördüncü qrup da var. Nifaqda o elə bir həddə yetişiblər ki, sənin yanındadılar amma ya, sənin ətrafındadılar ha. Onlar müşriklər içində deyirlər. Onlar əhli kitabın içində deyirlər. Onlar sənin yanındadılar. Min əhlil Mədinə mərədu ələn nifaq. Yaxşı. La tə'ləmuhum, nəhnu nə'ləmuhum. Sən onları belə tanıya bilmərsən. Mən tanıram onları. Yəni, mən sənə qeybi olan deməliyəm onları kimdir. O qədər münafiqdirlər. O qədər gizlindirlər. O qədər gizlədiblər özlərini. Gəlin, mən sənə deyim onları kimdir. Görün, necə həssas davranırmışlar. Allah da gəlin, mən sənə deyim. Mən bilirəm onu. Yaxşı. Davamıca vurur, sənu azzibuhum mərrateyni. Onlara iki qat əzab verəcəm. Nifaq əhlinə, iki qat. Niyə iki qat? Çünki onların ziyanı daha çoxdur. Onların müşriklərdən daha çox vurur ziyanı camiyəyə. Ya Peyğəmbəri çətin günündə Peyğəmbər tənha qoyanlardır, münafiqlərdir. Yaxşı. Summa yurəddunə ilə əzabin azim. Onları əzab gözləyir. Dördüncü qrup kim oldu? Münafiqlər. Beşinci qrup. O axərunə ətərəfu bizunubihim. Bir qrupda var ay Peyğəmbər. Onlar günahlarını etiraf edirlər. Xələtu əmələn salihən. Qatışdırıblar. Hərdən salih əməl. Və axərə seyyən. Hərdən pis əməl. Əsallah ən yətubə aleyhim innəllaha qafurur rahim. Ümid var inşallah Allah onları bağışlasın. Beşinci qrup kimdir? Biraz günahlar da var, ibadət də var. Hərdən belə, hərdən belə. Düzdür, Peyğəmbərin nübuvvətin qabağında belə sədd sərhəd olmayıblar nifaq əhli kimi. Amma imanları zəifdir. Tam deyil. Bunlar da beşinci qrupdur. Birinci qrup mühacir. İkinci qrup ənsar. Hər mühacir görünür, yox. Hər ənsar görünür, yox. Çünki olan içindən bəzi nifaq əhlidir, Quran deyir. Üçüncü, onlardan sonra gələn tabeynlər. Görünən budur ki, dördüncü qrup münafiqlər var Peyğəmbərin yanında. Beşinci qrupda kimdir? Beşinci qrup o kəslərdir ki, onlar hərdən günah deyir, hərdən ibadət deyir. Onlar qalıb Allahın ümidinə. Allah deyir ki, əsəllah ən yətubə aleyhim. Onlar inşallah ümid var ki, mən onları bağışlayayım. Davamında buyurur ki, innəllaha qafurur rahim. Mən qafuram da indi. Böyüsən bəziləri zəifdir də, hərdən yıxılır, hərdən qalxır. Bu ayədə ki var, Allah deyir, keçmişi dua ilə yəquluna Rabbəna ixfir lənə və lixvan ilə ləzinə səbəquna bil iman. Gəlir bizə dua eləyək o keçmişdə yaşayanları ki bizdən öncə yaşayıblar. Onlar kimlərdir? Səbəquna bil iman, imandan yaşayanlardır. Nifaq əhlinə aid deyil. Deməli, bütün hamısına aid deyil. Nə deməli? Və la təcəl fi qulubina ğillən lillədinə amən. Ay Allahım, o möminlər ki, yaşayıblar bizdən öncə o səhabələr və s. imanla yaşayanları ki var, onlara qarşı qəlbimizdə məsələn kin, küdurət qoyma. Görünən budur, o bir qrup ki var, onlara aidiyyət yoxdur bu dua. Onlar ki, nübuvvətlə vuruşdular, nübuvvətlə üzbəüz dayandılar, nübuvvətlə, belə deyək, nübuvvətdən sonra imamətlə üzbəüz dayanmaq və s. və ondan sonra bilirsiniz, Siffeyn müharibəsi olub Əmirül Möminin vaxtında, Cəməl müharibəsi olub Əmirül Möminin vaxtında, Nəhrvan müharibəsi olub Əmirül Möminin vaxtında. Bu dua kimə aiddir? O kəslərə ki, imanları var idi. Və o kəslərə ki, heç olmasa günahlar da olub, amma daha mübarizə eləməyiblər. Məsələn, Əhl-i Beytlə, Peyğəmbərlə, onlara aiddir, hamıya aiddir. Xülasə, biz də dua eləyirik. Nə dua eləyirik? Rabbəna, ay bizim Rəbbimiz, İxfir lənə və lixvanina. Bizi də bağışla, qardaşlarımızı da bağışla. Əlləzinə səbəqona bil iman, bizdən öncə yaşayırlar. Zəhmət çəkiblər bugünə gələn din gəlib yetişir bizim əlimizə. Allah bizi də bağışdı, onları da bağışdı. Və lə təcəl fi qulubina ğillən lillədinə amənu. Qəlbimizdə onlara qarşı kin, küdurət, həsəd qoyma. Elə etmə ki, biz onların məsələn tərifləndə biz narahat olaq. Biz o kəslərdən qərar vermə. Hər şey biz eləməmişik ki. Olanı zəhmət olub. Rabbəna innəkə raufur rəhim. Ay Allah, sən raufsan və rəhimlisən.
Allah inşallah dualarımızı qəbul edəsin. Bu da bir dua. Amin.